Türkiyənin Diyarbəkir vilayətində avqustun 21-də yoxa çıxan və 19 gün sonra kənd yaxınlığındakı dərə yatağında çuvalın içində məyidi tapılan 8 yaşlı Narin Guranın istində qıvam verir. İstintaq çərçivəsində nəzarətə alınan və aralarında Narin Guranın anası, atası, 2 böyük qardaşı, 4 əmisi və həbsolunan əmisi, Salim Guranın arvadının da olduğu 23 şübəlidən biri sərbəst buraxılıb. Digər 22 şübəlinin dindirilməsinə başlanılıb. Məlumata görə, proses zamanı qətllə bağlı istintaqın gedişətini dəyişəcək yeni etiraf gəldi. Daha əvvəl axşam saat 18.40-da Narini gördüyünü iddia edən 17 yaşlı qız yalan danışdığını etiraf edib. Narini görməmişəm. Salim Guran bu saatda Narini gördüyünü deyəcəksən deyə təzyiq etdi. Qorxdum, ona görə belə dedim deyə gənc qız bildirib. Daha əvvəl Narinin qohumları tərəfindən ölümlə hədələnen Ferid Dəmir adlı Müxbir uşağı axşam saatlarında kiminsə görməsi ilə bağlı açıqlamaların qəsdən verildiyini və bunun ssenari olduğunu iddia edib. Həmçinin dindirilən 22 nəfərin kim olduqları da açıqlanıb. Eyni zamanda Narin Yuranın cəsədinin tapılmasından sonra canlı yayımda göz yaşlarına boğulan TV1 müxbiri canın altın daşda bir şey gördüm amma deyə bilmirəm sözlərinə açıqlama verir. Narin'in həyatda olmadığını hiss etmişdim. Bir şey gördüm, amma təfərrüat verə bilmirəm, çünki bu istintaqa zərər verə bilər. O kənddəki Hami ilə tanış oldum və dediklərim istintaqa təsir edə bilər deyə müxbir bildirmişdi. Canan Altıntaş günlər sonra gördüyü hadisəni izah edib. O Narin tapıldıqdan bir gün əvvəl kənddə bəzi qadınların qapının qarşısında Yasin oxuduğunu gördüyünü bildirib. Yasin adətən üllər üçün oxunur deyə o vurğulayıb